Millət vəkili Araz Əlizadə mətbuatda verdiyi son açıqlamasında bildirib ki, Azərbaycanda Facebook istifadəçilərinin hamısı avaradır. Kanal 13 məsələ ilə bağlı şəhər sakinləri arasında sorğu keçirərək deputatın söylədiyi fikrə münasibət öyrənib. Bə onun özü bəs nədir? Bəs onu deyir, sualı verəm. O yerdə qalmış insandır, ona görə söz deyir. İndi 20-ci əsrdir, nə olub ki, hamı indi Instagramdır, Facebookdur, WhatsAppdır, hər şey işlədirlər. Nə var ki burada? Facebook avaratçılıq deyil axı bu. Hərə öz işini görür, dostdan, tanışdan. Yəni burada avaratçılıq yoxdur. Yəni necə deyim? Heç avaratçılıq bir şey yoxdur burada. Mən belə bir şey görmürəm. Mövzu yoxdur. Mövzu yoxdur bilmirlər. Bilmirlər nə iş görsünlər. Avaratçılıq odur ki, avara elə özləridir ki, özləri mesajlaşdırırlar. Məsələn, ki, eləyirlər. Bizə panik axtarırlar yəni ki, bilmirlər söz axtarsınlar, ya nəsə dava olsun, nəsə müharibə şey olsun, söz axtarırlar. Beş açıqdanlar. Ayıb olsun, mən deyən insana. O gələk deputat olmasın gələk. Səhv hərəkət edib, düzləməyib, düz hərəkət edib. Şəxsən səhv fikirdə əslində, amma beləncində yəni istifadə edən yaxşı cəhətində istifadə edə bilər, pis cəhətində. Baxır, hansı cəhətdən istifadə eləməyə. O nə deməkdir, hamısı var. Yəni, Facebook-u yaradan insan milyarderdir. Cürbəcür milyonerlər oturub orada video paylaşırlar, pul qazanırlar o. 100 minlərlə, 200 minlərlə pul qazanırlar. Bu nəyə avaratçılıqdır? Mənim münasibətim pisdir, çox pisdir, düz demir. Niyə tək avaralıq üçün istifadə olunmur ki, sosial şəbəqətlə elə adam var ki, öz işindən sarı nəm girir, hansısa işlərin yoluna qoyur. Elə adam da var ki, boşluq olur, vaxt öldürmək üçün girir nəm. Yaxşı-yaxşı işlərlə məşğul olur. Cürbəcür adamlar var da. Hər kəsin öz fikri var, yəni, mən heç nə deyə bilmərəm bu haqda. Mən çünki istifadə etmirəm, ona görə də anlayışım yoxdur, yəni, Facebookdan. Hər insan fərqlidir, hamısı eyni deyil axı. Münasibətim odur ki, yəni, hər insanı eyni görmək olmur. Yəni, fərqlidir bütün, hər insanın öz şəxsiyyəti var. Yəni, istifadə etməyin məqsədi fərqli ola bilər. Məsələn, adi bir insan istifadə edirsə, məsələn, danışmaq üçün istifadə edə bilər və yaxud da hər hansı bir şəxslə ünsiyyət qurmaq, dost ətrafının çevrəsini artırmaq üçün istifadə edə bilər. Siz yəni, nə üçün istifadə edirsiniz Facebook-dan əsasən? Mən sadəcə dost tanışla ünsiyyət saxlamaq üçün. Deyibsə, əgər, mən ona nə deyə bilirəm millət vəkilidir. Deyibsə, belə, mən özümü istifadə edə bilərəm sözünü oradan. O millət vəkilidir deyibsə, bəlkə beləm. Əvvəllər düzü mən də Facebook işlədirdim, amma indi işlətmirəm. Elə işlədənləri də saymıram da, yəni avara olduqlarını saymıram. Cəmaat fərqlidir də, biri mariflənmək üçün, nəsə başqa cürsün, yəni hamı avara deyil. Yəni, çox adam işlədir. Avaradır. İndi baxır nədə, iş sistemi var. Elə insan var ki, işinə görə, elə adam da var ki, siz demişsiniz, sözdə qüvvət, avaraçılığa görə. Siz nəyə görə istifadə edirsiniz? Mən dosta tanışa görə. Başqa məqsədlə yox. Yəni, özü reklam eləmək üçün yoxdur. Başqa üçün dost, tanış, itir vaxt ardıqları orada tapırsan. Başqa, yəni, niyyətlə istifadə eləmək olar ki, orada? Mən ümumiyyətcə avaram, deyə görünüşümlə məlumda oturmuşam burada. İstifadə elədim, eləmədim. Onsuz elədim. Deysəm, onun heç telefonu yoxdur.